Şamaxıya yağan güclü leysan, ardınca gələn sel suları bir sıra fəsadlara səbəb olub. Təbii fəlakət dağlıq kəndlərə daha çox ziyan vurub. Leysan yağışlarından sonra çaylarda sulluq artıb, nəticədə Qaleybuğur kəndindən gedən yolun bu nöqtəsində avtomobillərin hərəkəti çətinləşib. Biz də çəkilişə gedən zaman bu nöqtədə çətinliklə üzləşdik. Avtomobillərin köməyinə qoşqulu avtomobillər gəlir. Hazırda ondan çox avtomobil bu nöqtədə batıb qalıb. Qaleybuğur, Sis, Qala Dərəsi kəndlərinin rayon mərkəzi ilə əlaqəsi kəsilib. Avtomobillər saatlarla çayda qalıb. Mən də müəllim işləyirəm məktəbdə. Hətta çətinlik o yerə gəlib çıxır ki, bizim müəllimlərin çox imtahanla düşüblər, gəliblər. Amma yağış olanda bəli keçə bilmirlər. Dəfələrlə elə olur ki, maşında yatıb qalırlar. Maşınlar su çətinliyi törədir. Hətta piyada keçə bilmirik məktəbə. Mən özüm də keçə bilmirəm. Çox çətinlik çəkirik. Çay daşanda çox fəlakətlər törədir. Bu yandan o izə, o izdən bu izə. Üzr istəyirəm, keçən dəfə burada hüzür yeri var idi. Gəldi, qaldı maşınlar burada. Cəmaat o qədər əziyyət çəkdi. Qadın var, uşaq var. Yenə su az olanda çımranıb keçirik. Elə vəziyyət olur ki, suya qorxudan özümüzü də suya vura bilmirik. Hətta at, bəli, atla qorxudan atı minib keçə bilmirik. Qeyd edək ki, Ağsu çayda hər il oxşar vəziyyət yaşanır. Bu dəfə yağıntının normadan çox olması hərəkəti iflic edib.